Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşdə Məhəbbət Macerası serialı başladı. Soy Production'ın təqdimatında. Eşkin məhəbbəti düşüb canıma, ala göz yaşını sil qanoyalım. Eşkin məhəbbəti düşüb canıma, ala göz yaşını sil qanoyalım. Yaşımı 20'ni yadlayıb keçib, yaşımı 20'ni adlayıb keçib, gözlüyə bilmirəm il qanoyalım. Özün dərdlərini bir qanoyalım. Bura qoyar gedir. Ayşir, oğru nə oldu? Tuta bilmədin? Tuta bilmədim deyəndə ki, mən onu buraxmadım. Sevda xanım özü qaçdı. Bilmədin kimdir, görmədin? Üzündə corab var idi, tanımadım. Özü arvad corabı idi. Sizin coraba oxşuyurdu. Ay yavaş Yavaş, oldu. yavaş, az qaynat, yavaş. Mənim corabımın xalqın kişinin başında, gözündə ne işi var idi? Axırın corab var idi. Özdə belə mən başa düşə bilmirəm. Bizim öyümüzdə belə fövqəladə hadisələr olanda kameralar işləmir. Nöşüm bilmir. Ay yavaş oldu. Ay diyen görün. Oldu. Çok qəribədir. Kameralar işləmir. Ağac nağara çalırsan. O şillələr kimə deysə də adam olmaz da. O öskürək ondan deyil. Özü bilir o ösküreyi nədən. Çıxart bunu bayra da. Əşqara dərdin yetəsi yeri dairət oldu. Gedələ bir doğru. Mən nə bilim kamera niyə işləmir? İmkan verir bunlara 5 dəqiqə rahat oturaq. Kamera işləmir Bakir. Evə polisiyeləri gəlir Bakir. Makler gəlir Bakir. Nə bilim o? Saqqat onu lazımdır Bakir. Bir gün Bakir başını götürüb gedəcək bu evdən. Onda görüm kim üstatasız hər şeyi. Düzü, mənim də canımda az yoxdur. Hər zibil işin altından mən çıxıram. Düzəlmədim də mən, neyniyim? Düzəlmədim mən. Bəlkə evlənsəydim düzələrdim. Bu boyda şəhərdə bir dənə halal südənmiş tapa bilmirəm də mən evlərimdə. Düzə sözüm də halal südənməmişəm, amma nəysə də. Ay sevgim. İstəyirəm vəsiyyətimi yazamayım. Vəsiyyətə də mama. Sən bu dünyada yaşamırsan. Xəbərin var ki, başın göydədir, ayaqların yerdə. Vəsiyyət də, yəni ki, anadan atıya qalan, atadan oğula qalan, anadan qıza qalan, yəni sevdadan sevgiyə qalan var dövlət, var belə. Mama zarafatçı ol. Ama bir tane kızım var da, yani senin varlığın yok. Bunun hamısı benim olmalı. Hadi ki mənə qalmalı. Yok kime qalacaq? Məhəbbətə qalacaq. Sən eləsən, sənə qalacaq. Atom qazanıb qoyub gedir. Payva nə düşür, onu da alacaqsan. Beskalanı? Beskalanı? Qalanı indi baxacağım da. Kim mənə yaxşı qulluq eləsə, qu deyəndə qa deyəsə, qa deyəndə qu getirsə, canım sənə düşsün. də yəni nazımı çəksə, ona qoyacağam. Mənim bir də padruqam var idi. Mal dövlət deyirəm səni. Mən onun yanında nəyəm, spişka çöpü də deyiləm. Kimə qoydu getdi var dövlətini? Kimə? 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 İtinə. İtinə mi? Yazdı hamısını itin adına. Bir dənə avçarkası var idi. Tardı get, çıxdı getdi. Və salam şüt tamam. Və belə. Avçarkaya bax. Bu vəsiyyət ki eləyəcəksiniz ha, inşallah. Bəli. Bu ancaq qohum olmalıdır. Yox. Yoxmu? Qələt eləyir qohum. Elə. Hə, mən kimə istəsəm də deyirəm də, ona da eləyəcəyəm. Hə. Yarısı bunundur. Aha. Qalanını da kim də özüm bilirəm də.
Kömək Mən də day boş oturmuyum. Hə. Durun gedim yığışdırım. Görsən də Get. yerə bal tök yala. Həli. İnan elə baxıram ha, öyümə də, eşiyimə də, elə sənə də. Həri, yeri get. Çox baxımcılam, çox. Həri. İşimlə, gücümlə. İşinlə, gücünlə, yalancının atasına lənət. Yalancının atasına lənət. Sevgi, götür mamanın yanında. Sənə sözüm var. Sözüm var sənə, götür burada, gəl. Ötür. Bilirdim mən ama. Ne sözün var? Sən mənim qızımsan. Ona görə də mən vəsiyyət eləyəcəyəm ki, sənə mənim 1 manatımı da verməsinlər. Çünki mən əziyyət çəkmişəm, qocalmışam, bu varı, dövləti özüm qazanmışam, heç kəs mənə kömək eləməyib. Vəssalam. Deyəsən fikirləşsən ki, mən qızlıqdan çıxardasan. Yo, indi qızlıqdan çıxartdım ya çıxartmadım. Bilirsən, sən bu dəqiqə mənim üçün məhəbbət ya sən. 200 də bir söz mənim üçün. Yenə o mənim qulluğumda dayanır, hə, yox cavabı verir, yoxma hə deyir. Amma sən ümumiyyətlə mənim qulluğumda dayanmırsan. Mənə övladlıq eləmirsən. Eləməmsən. 5 süday. Bundan sonra ağlı yığ ginən başı var. Gör nə inirsən, oturuşva duruşva fikir ver ginən. Mama, yəni incimə amma necə deyiblər, ana gəzən ağacı bala budaq-budaq gəzər. Sən nə tökmüsən, nə eləmişsən, mən onu yığmışam da. Nə tökmüşəm? Nə tökmüsən? Nə tökmüşəm? Güya ki, sən belə bomba qız olmuşsan, bomba uşaq olmuşsan. Nənəm, öz doğma nənəm mənə danışırdı ki, sənin anon gedirdi oğlan kimi karateye, nə bilim, tepi yatırdı, aləmi qatırdı bir-birinə. O minci hoqqadan çıxırdı uşaq vaxtı. İndi mənə heç şeyimi bəyənmirsən, mənə də şey eləmirsən, vəsiyyət qoymursan. Hələ mənə düşməlidir vəsiyyət. Kimin var ki sənin başqa? Mən o vaxtı yerə göyə təfi yatırdım, indi dala təfi yatıram. Bilirsən nə var? Mən Jackie Can kimi oğuldan artıq deyiləm ki, nə də o məndən artıq deyil. Bircə dənə balasına, o boydana var dövlətindən 1 manat da qoyub getmədi. Mənə nə olub? Mən də verməyəcəyəm. Vəssalam şüt tamam. Düz eləyirsən. Ged ağlığı başına yığ. Düz eləyirsən. Bu evdə, inandırım səni ki, mama, bu evdə mən şəxsən tikan üstə yaşayıram da, iynə üstə yaşayıram ki, hər gün bir dənə temaya oyanırıq biz. Sevdə xanım durur, yuxuda kimi görürsən, kimi görmürsən, kimlə məsləhətləşirsən, sözləşirsən, bilmirəm. Durursan bir dənə mövzu ilə başlayırsan biz aləmi qatmağa, sonra çıxıb gedib yatırsan. Bəs də. İndi bugünkü mövzumuz nədir? Sevdə xanım vəsiyyət eləyəcək. Kimə vəsiyyət eləyəcək Allah bilir. Bəs az o türk seriallarına bax mama. Ayda arvada ələ sarım. Mən gedirəm mama. Çayı belənçinə süzmə, ailələ. Belə gedərsən. Köpək oğlunun qızı, atası sifət köpək qızı. Mənə bax ginən, mən indi sənə səs yaz satacağım, ona diqqətlə qulaq as ginən, qeydiyyatı apar ginən, bura gələndə hazır gəl ginən. Salamatçılıqdır məhəbbət. Sən can yenə kimin evini yıxırsan? Sakit ol. Bugün Sevdanın gözünə girmək lazımdır. Niyə? Çünki Sevda vəsiyyət yazacaq. Kim o? İşdirsən, yaltaqlanmağın bir köpükdən eləməliyik. Mən özümün deyirəm, maşinlik kimi mənim adım çıxıb, məhəbbət. Ən böyük maşinlik sən imişsən, sən tuta bilmirəm, mən balıq kimi sürüşkənsən, hansı məsəbə qulluq edirsən, mən tuta bilmirəm, səni məhəbbət. Mən mi? Ay, kül sənin başına. Sənə görə istarats eləyirəm, dana. İşdirsən, bir gün oluruq qolun qolu.
Fağırın fağırı, mağmunu. Sən də qüruruvu, stoykavı, panyatkavı qoyursan qırağa, yaltaqlanırıq ney var söydaya. Eşitdin, bu bizim elə последний şansımızdır. Yaltaqlanmalıyıq, başqa variantımız yoxdur. Görək ondan nə qopardırıq. Sən indi nə deyirsən onu deyim də məhəbbət. Məndən qurursuz adam var. Sən veşni beləsən, veşni bizə nəinki böyünləri. Problem Deməli belə. Alo. Bəli, sevgidir, bəli. Mənim nömrəm var. Bəli. Çox düz vurğuladınız, Sevgi xanımdır, bəli. Bəli. Bilirdim, bəli. Mən seçilməyəcəm, kim seçiləcək? Yox, mən əsil... o qədər lazım. WhatsApp-a göndər. Yaxşı. Göndər. Aha, oldu. Kim mama edeyim, arvad sevinsin. Mama, ben təbrik eləyə bilərsəm. Ne olur, neyimi təbrik edeyim? Mama, Ne olur? sesin gəlir özün yoxsan, haradasan? Sarı, Rüzgan da. Ay Allah. Ne var ağaz? Buradasan. Aton gəlir. Əşi, nə aton gəlib. İmkan ver də səhərdən dalbadan qışqırırsa, qoy bir çıxın buradan da. Neyniyim, necə Ne olur? qaldım səhərdən? Ne var? Mama, Ne sən diyor? bir dənə, Hə. geçən bir dənə xəbər. Hə. Tap görüm nə. Hadi dita görüm tez elə. Qızıva iş təklif ediblər dublajı. Dublaj edəcəm. Hardi serialı. Ay bəxtəvər yarayanların başına. Vallahi. Cəmaatın qızları gedirlər, İngilis dilindən tərcümə eləyirlər. Banklarda işə düzəldirlər. Ondan sonra o samolyotda stüardess işləyirlər. Mənimki də sən savadın var. Sən instruktormusan ki, dublaj eləyəsən. Sən bilirsən dublaj nədir? Güya ki, dublaj eləyənə hamısı institut tutarıb. Heç vaxt bəyənmədim də mən. Yenə cəmaatın qızları. Pisdir bəyən. Evdə oturacağım, əlim düz, ayağım düz. Nə var? Pulumu qazanacağım. Göndərəcək elə mənə serialı, mən də tərcümə edib, dublaj edib göndərəcəm. Pulumu da qazanacağım. Uşaq olanda mənim necə arzularım var idi. Böyüdü, Uzunduraz oxşadı atasına. Zəhləm getmişə. Zəhrimar. Bakir. İnan, deyilə, titrəyirəm də, eşidirsən, büyünləri dar. Nəyi var? Sevdanın damarına işləyirik. Bay qardaş, orada otuma, burada otu. Onu yemə, bunu ye ki, ürəyinin içində girək oturaqdan ha. Yox, mənə belə problem yoxdur. Mənə qalsa başından girib ayağından çıxaram, tanıyırsan məni. Amma yəni deyirsən, bunları eləyəndən sonra mənə nəsə bir miras qoyacaq da bu. Yəni. Bilirsənmi nə var? Qadın elə məxluqdur ki, axırıncı gün nədirsə yadındadır, elə o qalır. Bax, sağ söz deyirəm ha. Onun üçün da bilirsən nə edirsən, da belə gedirsən, nə bilim, istəyirsən kürəyini masaj elə, ayağın yu, üzündən öf, çorabın giydir. Elə ki, başına pərvanə kimi dolan ki, ondan nəsə qopardaq. Bizi belə əzizini saysın. O şimdi deyirsən, yəni anama eləmədiyimi sevdəyə eləyim də. Ay, elə dana. Nəsə olacaq, ürəyimə damıb. Çünki mən birinci dəfəm bu həyətə girəndə elə hiss elədim ki, doğma yerdir. Elə başa düşdüm ki, mənimdir bura. Vallahi buradan mənə nəsə çıxacaq. Elə sağda. Məhəbbət, bax indi mən sənə bir dənə söz deyim də.
bugün qaqan elə şeylər eləyəcək ki, amma bunları eləyəndən sonra mən miras ad qoymasam məhəbbət, mən utandığımdan bu evdə qala bilmərəm ha. Mənə lazım deyil sevgi, mən hər gün burada lağa qoysun, mən məzənəsin mırt tutsun mənə. Başa düşdün məni? Ona görə də, yəni mən bu qədər şeyi mən boş-boşuna eləməli deyiləm də, mənə nəsə qalmalıdır burada. Qəllət eləyir sevgi başını daşa döyür. Yox, deyirəm də yəni. Olacaq. Ha. Eşidirsənmi? Ha. Olacaq. Ha, olsun. Bu gün nəsə olacaq. Bugün böyük gündür. Görək də, görək. Çox böyük. Mənə o sözü deməyib. Sən bilirsən ki, mənim yanımda sənin sözlü danışmaq olmaz da. Onun başını kəsərəm. Baxım. Sonra danışarım. Ana, bax mənim başımı xarab eləmə ya. Baxmaram, anamsan, çiğ su ilə qaynamış suyu qatışdıran verərəm sənə. Qarın ağrısına düşərsən, sonra gün boyu qalarsan su başında. Özüm ölüm əla. Üstüvə düşüb, Həri. Sən razmerindir, üstüvə düşüb. Hə. İnandırıcı da, hə? Sən ana ilə belə danışa bilərsən də. Mən sənə dedim ki, bu elədiyin rüsvayçılıqdır. Sənin evlənən yaşındır, ərə gedən yaşındır. Sənin yaşındakilər ucu nəvi oynatır. Sənin öz ərə getmək istədiyin kişi mənim nişanlımın əmisidir. Məncə yaxşıdır. Hə, yazdım. Hə. Düzü biraz çay düşdü. Hə. İndi bu qız güya anası ilə belə danışırdı, hə? Bu köpək oğlunun qızının başqa belə bir səhnəsi yoxdur, bir fəril. Bu elə anasını it kimi qapacaq. İndi nə yazırlar onu edirəm də mən də. Yox, elə üstüvü düşüb, elə bir razmerindir. Doğrudan. Vallahi. Mən də sənə elə danışıram. Maygülü. Düzü mən daha o qədər elə danışmıram. Mən qələt eləyərəm. Qələt eləyərsən, başını daşa döyərsən. Bunun yarısını sən yemişsən, hə? Ana, Nə dedi? ana. Hə? Gəlisən, hadi, gəl içəri də, nə içsən? Sevda xanım danışmayın, xahiş edirəm danışmayın Sevda xanım. O. Sevda xanım, kaş mənim anam siz olardınız Sevda xanım. Sevda xanım, mən bilirəm ki Sevda xanım, siz oğul qayğısı görmürsünüz Sevda xanım. Mən inanın ki sizi hər gün belimə alıb həyətdə sizi 3 quruq gəzdirərdim Sevda xanım. Siz təmiz hava alardınız. Ondan sonra mən sizin ayaqlarınızı isti suya qoyardım. Sizin saçınızı oxşayardım Sevda xanım. Neyimi oxşayardın? Saçınızı. Heç mənə belə sözlər deyən olmayıb. O mağbət sağ olmamış. Mən bu qədər zəllər, bu qədər zəhmət çəkdim. Heç bir mənə demədi ki, arvad, elənçinə deyil, belənçinə. Mən Sevda xanım hər gün sizin ayaq dırnaqlarınıza vakı özünü çəkərdim Sevda xanım. Elə ayda bir dəfə olsa 5-dir. Heç mənim qızım çox bivət çıxdı. Çox bivət çıxdı. Övlad ki bivət çıxdı. Ana üçün böyük dağdır. Böyük dağ. Başa düşürəm Sevda xanım. Mən inanın ki hər gün sizin üzünüzə krem çəkərdim. Ki üzünüz tərabətli olsun Sevda xanım. Üzünüzdən öpəndə dodaqlarım dünyanın ən tərabətli üzünə dəysin. Ana üzünə. Hə, ana üzünə. Qorxdum belə. Yox, ana üzünə. Vallahi mən belə nəvaziş görməmişəm. İnanırsan, heç beləcəyinə mən nəvaziş tüklər biz deyirdi. Ay Bakir. Sevda xanım, siz mənim anamsınız. Başa düşürsünüz Sevda xanım. Şərt deyil ki məni. Şərt deyil ki siz məni dünyaya gətirəsiniz Sevda xanım. Bu şərt deyil. Əsas odur ki siz mənim gözümü açansınız Sevda xanım. Siz məni yenidən həyata qaytaransınız Sevda xanım. Siz mənim yenidən ikinci dəfə bu dünyaya gəlişimdə Sevda xanım, sizin üçün şeir yazmışam. İcazə verin, mən onu xahiş edirəm Sevda xanım. Yaxşı, oxu yenə, oxu. Beləcə baxa bilmirəm, başım ağrıyır. Otur orada, oxu yenə mənim. Otur. Diz çöküm Sevda xanım. Diz çöküm.
ver mənə. Ne? Ver mənə qırışan göz ətrafını. Al mənim saf, təmiz üzümü, ana. Ver mənə dən düşən o saçlarını, al mənim qapqara saçımı, ana. Ver mənə çəkdiyin ağır dərdləri, al mənim ən xoşbəxt günümü, ana. Ver mənə qəlbinə dəyən sözləri, al mənim ən gözəl sözümü. Ver mənə qəddini əyilib daha, al mənim qəddimi dik dur sən, ana. Ver mənə taqətdən düşən dizini, al mənim dizlərimi sən dizlən, ana. Ver mənə dünyadan bezən gününü, al mənim yaşamaq eşqimi, ana. Ver mənə nə qədər qalıbdı ömrün, al mənim nə qədər ömrüm var, ana. Neyirsən, Neyirsən, Oğul nəvazişi Sevda xanım. Hə, yaxşı da, Ana yaxşı. qucağı. Sağ ol. Oğul Sağ ol, çox sağ ol. Best. Əməlli başda ağlatdın məni. Sağ olmayasan elə. Başım ağrıdı, vəxsi. Sevda şeir xəstəsidir. Əgər xoşuna gəldisə, Bakir yaşadı məndən barabar. Yəqin deyib qutarmış olar. İndi də mənim o çətimdir. Gedim biraz da mən yataqlanım. Deyən görüm. Mama. Mən sənin göz yaşlarına inanmıram. Nə qədər ağlayırsan ağla. Sən mən bütün həyatımı bədbəxt elədin. Sən necə mənə deyə bilməzsən ki... Sən bunu necə mənə deyə bilməzsən? Mən ancaq qohumlarımdan eşitməliyəm bunu ki, mən sənin qızın döyürəm. Bitdi mama. Bax, burada sənə deyirəm. Sənin mənə heç nəyin lazımdır. Heç bir şeyin lazımdır. Mən öz ayaqlarımın üstündə dayana bilərəm. Sənin bağışlamanı bağışlayıram, amma... Amma bil ki, bundan sonra biz eyni evdə iki doğma amma yad insanı. Bu niyə anasından atqaz eləyir? 100% bu vəsiyyətnamə söhbətindən sonra oldu. Görsəm, mən elə şübhələnmişdim ki, Söygü Sövdanın qızı deyir. Bu arada Bakirlə Sevdanın gözünə girsə, nəsə ondan qopardarıq. Bir qızın olsun o da belə. Nə olubdu, ay Söygü? Hər şey yaxşıdırmı? Heç olmayan kimi, əladır. Nə bilim, nəsə səssat göndərdin anana. Yaxşı oldu. Kül mənim başıma məhəbbət, kül mənim başıma, valla. Olsun. Nə olub axı? Mənim gözüm açıldı elə belə. Yaxşı ki, mən bunu elədim, yaxşı ki, o sesləri göndərdim. Bax, məhəbbət, sən də bil. Mənə Sevdanın bir qara qəpi də lazımdır. Mən öz ayaqlarımın üstündə dura bilərəm. Dura bilərsən mi? Mən bunu mən... Hə, durarsan, prosta dizini ağrıyır. Az gəl, ağlama, ağlama, ağlama. Can bala, can bala, can bala. Can, düz deyirsən. Gərək vaxtında bunu sənə deyəydilər də. Yekəlif nə boyda olmuşsan, bundan Yox, mən qohumlarımdan eşidirəm. Düzdür. Niyə? Dinə gəl bunu denən də, uşaq da işin bilsin. Bakir, əməlli başını mənə ağlatdın. Sən bilirsən ki, mən şeir dəlisiyəm. Mən də sizin dərdinizəm Sevda xanım. Hə? Yox, yəni sizin üçün yaxşı, yəni yaxşı olmaq üçün mən dəridən qabıqdan çıxacağam Sevda xanım. Nəyi var özlərində çalışacağam. Bilirsiniz Sevda xanım, mən sizə bir dənə söz deyim. Mən indi başa düşmüşəm ki,
çox təəssüf edirəm də. Yəni ki, mən həyatımı indi bax bu dəqiqə mən başa düşürəm ya Sevda. Sən Allah. Mən də şeirə baxdım. Elə bil başıma qeyrət tökdülər. Kısaca qaynar demişkən Sevda xanım sizə bir dənə bomba sürprizim var. Bir dəqiqə gözlə. Nə sürprizlədir? Bir dəqiqə. Maqbetin dövründə mən daş dövrü yaşamışam. Bir dəqiqə. Neyisədir? Bir dəqiqə. Kimirsən? Yox, bir dəqiqə. Nə kim? Sevda xanım. İcazə verin. Cənnət qoxulu ayaqlarınızdan gül qoxulu corablarınızı çıxardım və ayaqlarınızı istivanlayla mən xoşbəxt edim. Sevda xanım, Sevda xanım, ayaq əsasdır. Soyuq ayaqdan çəkir Sevda xanım. Siz ayağınızı qoydunuz elə Sevda xanım. Mən başımı qoyaram. Ay deyən görünmə. Ay şimdi deyən başımı qoymalıyım. Heç o tərəfədə. Deyirəm kimiciyəm lazım deyil də. Çimizdirirdim də mən belə burada. Deyirəm bu təbədir o çimizdirməyi. Sənə də yüz göstərməlidir. Dur sürüşədə buradan. Dur ayağa. Nə olar bir dənə corabı. Yetimci. Dur ayağa buradan dedim sənə. Götür vannağı da apar qoy yerine o tesmal zadda. Sizin həyatınızda iki dövr olub. Bir ərinizə qədər olan dövr. İndi də məndən sonra olan dövr Sevda xanım. Birim də Maqbetin dövrü, mənim üçün daş dövrü olub. Ay danışaram, ağlayarsan. Sevda xanım, o daş dövrüydü də, indi pambıq dövrüdür. Kef eləyin, Sevda xanım. Nə qədər ki, mən varam, kef eləyin. Ata, mən hər şeyi indi başa düşdüm. İndi bildim ki, anam məni niyə gözüm çıxdıya salırmış. Sənin qədrini bilməmişəm ata, məni bağışla. Bu günə qədər mənim başımı qoymağa ata çiynim yox idi. İndi isə o çiyini tapmışam. O çiyini mənə çox görmə ata. Əgər bir qızın başını qoymağa ata çiyini olmursa, başqa çiyini axtarır. Məni başa düşürsən də, ata. Bu nə çiyin həsrətidir belə. Bu çiyin tapana qədər bizim başımız gedəcək. Bu qız dəhşətlidir, əlamətlidir, əlamət. Tez mobil tətbiqi açım ki, çoxlu kəşfiyyat qazanım. Bu neydi? Tezliklə obada surət olacaq. Mən surətə gətirən, oba yenə heyrətə gətirir, dizinizi köhnə dövrü bitirir. Girin baxı yeni tədbiq gətirib, bizdədir ilklər, üstünlüklər. Təşbeki ötürün, səbəti bölüşdüyün məhsullara endirin. Dolu dolu vitrin, dolu dolu vitrin, qonşu vardır hətrin. Surətli bonusu üçün ödənişi testin, sən vəli tabaq keçdin. Oba plus, o da plus, bu da plus. Bu da plus, o da plus, oba plus. Oba plus, o da plus, bu da plus. Bu da plus, o da plus, oba plus. Anam. Sağ ol, çox sağ ol, sağ ol, çox sağ ol. Allah sənə xoşbəxtlik, yavaş, başıma tökərsə, apar o yana. Canım gözüm, aşkım bir tanem, bir tanem. Çay getirmişim hanımcığıma. Oy, oy, oy. Buyurunuz canım, canım. Səhər açılanı mənə 4 dənə cümə axşamının 20 litrli samovarın içində. Çay 5 sudaydı, neyim dəmi? Bilirsən, qayığı yaxşı şeydir, amma qrayın çay keçməyində. Bacı qardaş səhərdə mənə də ətimi tökürsünüz. İçin. Sizin boğazınızdan çay keçməyəndə elə bir Bosfor boğazını bağlayırlar, gəmilər keçə bilmir. Qayğının nəyi pisdir ki? Əzizim, canım gözüm, qadın həmişə qayğı görməlidir. Amma sizi qınamıram. O qədər görməmsiniz ki, görəndə ətiniz tökülür. Siz gözəlsiz, siz özəlsiz. Sizdən bir tanedir, bir tane. Amma ki, o qızın danışığını eşitdim,
Təmiz gözümdən. Yox. Yaxşı Şunu- görüm də, gör nə deyirəm sənə. Duble Yox, çayını içərsən. Heç nədən narahat olma. Ölməmişəm. Amma sizin qızınız bayaq danışdı, danışığı heç xoşuma gəlmədi. Az yox, yazıq Yaxşı uşaq. görüm, yaxşı. Duble- Gedim, əlimdə işim, gücüm var. O ana bu ana fırlayım, gəlim sizi pitliyim. Neyniyəsən? Pitliyəcəm. Mənə bit düşüb, mənə bit deyirsən. Bit deməyin, mən də bit görmüsən sən. Başına dönərəm. Ay siz şəhər adamısınız, mən kənd adamıyam da. Bizi kənddə, Sevəliyyədə başımızın pitini təmizləyirdilər. Micazi mənada da. Yox, lazım deyil, Ya, istəmirəm. gedim gəl. Yox. Başınıza Yox, belə dırnaq vuracam. Yox, lazım istəmirəm. Relax. Kef. Damaq. Onu bir eləmək, bir dırnaq vururam. Ay bala istəmirəm də başıma İndi dönüm də. görəsən, Mənə görəsən. dırnaqla uş vurursan, mənə bir dənə- kəllə uş Bir dənə vurursan. qanfatla, şokoladla. Ay bala istəmirəm də. Bu boyda evdə bir dənə yer tapa bilmirəm özümə bu səs atmaya. Sən mənim bu həyatda ən saf sevgimsən. Baxmayaraq ki, biz bir müddət uzaq qaldıq. Bəlkə də bu ikimiz üçün də lazım idi. Sənin üçün çox darıxmışam. Gəl məni qanadına al apar buralardan. Sən mənim, mən də sənin halalım. Bitsin bu hicran. Vüsal vaxtıdır. Məncə yaxşı. Sevgi sən, bu dəfə sən başın üstündədir o. Başa düşmədim, gördüyün nədir bəs? Öz onu demirəm, öz başına sənsən. Ey! Qoçu Bakir. Bura bax. Bura mənim evimdir. Bu qoçuluğu gedib öz evində eləyərsən. Başa düşdün? Vay bir dəqiqə deyən görməm. Mənim qulağım eşidə sən kiməsə eşq edirsən, Sevgi. Aa! Bu sənətdir, cavan oğlan. Bu incəsənətdir, mədəniyyətdir. Və mənim sevgim nə idi? Qarğa bazarı idi. Mənə niyə elə sözlər demirdin ha? Abala, məndən xahiş edib təzad mən də atıram da, bəsdir də. Xahiş ediblər nə də? O zaman beynimin qapağını atdırırsan, indi hər yoldan keçən gedəyəsən, gedənin dediyi xahişi yerinə yetirəsən sən. Bəsdir də mənim hər işimə qarışdın da. Görməyin orada bir-birimizi, ay bala, görməyin. Miras onsuz da axırda mən yazıb verəcəyəm. Oy, sizə qurban olum. Vır, sən vır. Sən Allah. danışma, sən bu ağac, bu nə yaxşı şeymiş, bu bitdəmə nə yaxşı şeymiş. Bu yaşa çatmışam, inanırsa, hələ mən özümü bitdətdirməmişəm. Həyat var imiş. Ha, canımsız canım. Hələ nə əmi görmüsünüz ki. Deyirəm bu. Sağlam olun. Bitdə. Deyirəm, Sağ, çox can. Deyirəm ki, bu qız, o nə səsi idi, söygü göndərdi sizə. Analar anasına, sizin kimi qadına elə səs göndərilərdi ki. Oy. Ağız. Hə, can. O mənə göndərmir deyə. Aha. Buna iş təklif eləyiblər. Dublyaj. Elə bir buradan səsini yazır, göndərir, orada qoyurlar zadın üstünə, lentin üstünə. Başa düşdü, mənə demirdi onu. O dublaja deyirdi. Hələ, deyir, nətərdir, yaxşıdırmı? Əladır. Sən dayanma, sən hara getdin? Deyirəm ki, Hə. görürsüz bu dırnaqdır, pitləməkdir, nə gözəl Əla şeylərdir. Siz hələ bir də mən silkəliyin. Görün məndən nələr tökülür. Yox, mən o riski eləyə bilmərəm. Səni mən silkələsəm, səndən çox şeylər tökülür. Mənə bax ki, sən elə gərək bu miras məsələsi olaydı ki, ya. Sən bu bankələməydi, bu bitləməydi, zat deyəydi. Bankaya hələ banka var, banka. Olasız 18 yaşında Bütün qız. bir yağda bankələməydi. Yox, nə vəsiyyət, nə əziyyət, nə məziyyət. Ne deyir bax? Bu nə söhbət? Sizə elə gəlir ki, ona görədimi? Məndə var məhəbbət, Hə, bildim. yalnız sədaqət. Bildim. Bax, o. Bildim. Dur ayağa, dayanma yine, sen dayanma. Xoşuna gəldi ha, Ölürəm, dur ayağa, dayanma da, dur ayağa Ay da. Allah. Sədaqət, vəsiyyət yox bir də. Telefonu ver bura. Yox, mən başa düşmürəm. Mən telefonumu sən niyə vermədin? Sevgi, mən beynimin qapağını atdırma dedim, telefonu ver bura. vermirəm. Aparıb ana var göstərəcəm ki, sən nə işlə məşğulsan burada. Aa, bura bax, birincisi anam bilir, ikincisi ki, üstəlik mən ona muştuluq da vermişəm ki, bax, təbrik elə məni. Oyda,
Ha, mənim nə sənə nə də sənin anava sözüm yoxdur ya. Adam necə nasıl gəlib deyə bilər ki, mənə təbrik elə. Sənə belə tərbiyə veriblər sevgi. Mənim tərbiyəmə şübhəm var. Ha. Mənim tərbiyəmə. Az düşürük eləyə. Anamın vəsiyyətinə düşmək üçün daha dəridən qabıqdan çıxırsan. Sən yaraşdırmıram ha bunları ya. Ha belədir ki, dinmirəm, elə bilsən ki, görmürəm. Hər şeyi görürəm, çox yaxşı da görürəm. Hə, yaxşı elib görsən. Axırda görəcəyik də Sevda xanım kimə miras qoyacaq. Görəcəyik. Əri, görəcəyik. Göz qabağında kimə qoyacaq mirası. Nə işlərlə məşğul. Sıraya düzülüb. Daha çıxmadı, hoqqa qalmadı bir dənə vəsiyyət üçün. Yallah. Yallah. Yuxarıda. Oy. Alo. Bəli, vəkil müəllim. Bəli, mənəm Sevda xanımdır. Qapının ağzındasınız. Bu dəqiqə uşaqlara deyəcəm açıcıyla, bu dəqiqə. Məbəd, get da, get. Gələ bunu qoy başıma. Ağız, tez elə da, yeri. Vəkil gəldi, vəkil gəldi. Hə də, o vəsiyyəti mən deyəcəm, o yazıcıydı, hə? Gələ, buraya tatlılı çək. Vəsiyyətdə, miras məsələsi. Yeri qapını açıq. Gələ, bunu da qoy ortadan. Bu gün bilinəcəkmi ki, o kimə qalır? Həri. Miras. Həri. Ay Allah. Məhəbbət, özünü qoy axırıncı yola, bu da sənin axırıncı şansındır. Get də! Sevda xanım, sənin əyağının tozu mənim yeməyimin dozu kimidir. Eşqin məhəbbəti düşüb canıma, qala göz yaşını sil qanoyalım. Eşqin məhəbbəti düşüb canıma. Baş sponsor Oba Marketlər şəbəkəsinin təqdimatı ilə İşte Məhəbbət Macerası serialı bitdi.